Adı Kenan'dı. 33 yaşı var. 15 ildir Rusiyada yaşayan bu həmyerlimizin bir davranışı indi onu qonşu ölkədə əsl qəhrəmana çevirib. Azərbaycanların bəzən qəsdən agresiv millət kimi qələmə verildiyi Rusiya indi Kenan'ın timsalında əsl insanlığın şahidi olub. Təsadüfən qarşılaşdığı intihar hadisəsinin qarşısında olan Kenan yaşananları İTV Xəbər yekuna danışıb. Gənc qızın intihara cəhd etməsi görüntüləri Rusiyanın Perm şəhərində qeydə alınıb. Onu xilas edən isə Azərbaycanlıdır. Солнышко, давай мы с тобой 5 минут поговорим. Помогу тебе я, чем хочешь помогу. Bu videonun qəhrəmanı Kenan Ukalayevdir. 2007-ci ildə qazanc dalınca Azərbaycandan Rusiyaya üz tutan Kenanın heç halına da gəlməzdi ki, günlərin bir günü bir insanı xilas edəcək. Bununla da bir anda qəhrəmana çevriləcək. Gecə saat 2-nin yarısı olardı. Qardaşımla evdən çıxırdı. İş dalıca. Bizdən qarşı-qarşı olan hündür mərtəbəli binanın axırıncı mərtəbəsində gördüm ki, qız balkonda oturub, özünü atmaq fikri var da, belə bir ayaqları da belə çöldə hönkür-hönkür ağlayır. Beləliklə, qızı xilas etmək qərarına gəlir. Blokun girişi bağlı olduğundan qapını sındırmaq məcburiyyətində qalır. Qardaşına da hər ehtimala qarşı görüntüləri telefona çəkməyi tapşırır ki, nəsə baş versə, əldə sübut olsun. Qızın yanına çatdım 16-cı mərtəbəyə. Yenə də risk eləməyə qorxurdum ki, yaxınlaşım məni görəndən sonra özünü atar, ya da ki, mən yaxına gəlincə özünü atar deyə qorxurdum. Beş metrə məsafədən başladım, birdən danışım. Danışdım ki, dedim, yenə deyirəm, hər bir, liboy bir hansı problemim varsa, mən hazıram da bu problemi rəşad edə bilərdik. Öz aramızda həll eləyək bu problemi. Ancaq özünə qəsd eləmək, buna dəyməz. Elə o qızla danışa-danışa başladım yaxınlaşım. Qız bir mən tərəfə baxır, bir yerə baxır 16-cı mərtəbədən. Özüm də çox, sözün həqiqi mənasında çox həyəcanlıydım. Qız mənə baxıb, yerə baxan momentdə dizindən qaçıb. Mən tutdum da, tutub saldım balkona. Beləcə Kenan qızı xilas edir. Daha sonra onu qonşu binadakı mənzilinə yola salır. Kenanın bu addımı Rusiya mətbuatında da geniş yer alıb və qəhrəmanlıq kimi qiymətləndirilir. Hadisə Azərbaycan diasporunun diqqətindən kənarda qalmayıb. Yerli diaspor təşkilatı ona təşəkkürnamə təqdim edib. Azərbaycanlıların Rusiyada bu cür qəhrəmanlıqları ilk deyil. Dəfələrlə mətbuatda və sosial şəbəkələrdə oxşar hadisələrlə bağlı məlumatlar paylaşılıb. Həm yerlilərimizin bu hərəkəti, həm də bu ölkədə bəzən azərbaycanlılar haqqında formalaşdırılan mənfi fikirləri alt-üst edir.